Türkiyədə zəlzələ zamanı həyatını itirən Azərbaycanlı iş adamı bugün doğulduğu Salyan rayonunda torpağa tapşırılıb. Hatay bölgəsində həyatını itirən Rusiya vətəndaşı olan iş adamı İldəniz Həbiboğlu Əliyevin nəşi bu sabah Ankara'dan təyyarə ilə Bakıya, oradan da doğulduğu Salyan rayonunun Arbatan kəndinə göndərilib. Xeyriyyəçi kimi tanınan İldəniz Əliyev 40 ilə yaxın Rusiyanın Sankt-Peterburq şəhərində kənd təsərrüfatı məhsullarının topdan satışı ilə məşğul olan iş adamı olub. Onun xeyriyyəçi kimi həm də böyük nüfuzu olub. 44 günlük vətən müharibəsi zamanı Yaşad fonduna 20.000 ABŞ dolları vəsait köçürüb. İldəniz Əliyev həm də Sankt-Peterburq şəhərində Azərbaycan diasporunun aktiv üzvlərindən biri idi. O ticari işləri ilə əlaqədar İstanbulda səfərdə olub. Oradan isə Hatay şəhərinə yollanıb. Biznes sayəsində Türk ortağına məxsus kateş tipli oteldə qalıb. Səhər saatlarında həmin binanın uçması nəticəsində həyatını itirib. Hadisədən 3 gün əvvəl doğmaları ilə əlaqə saxlayan mərhum Hatayda kiçik təkanların olduğunu bildirib. Biz hadisəni belə eşitdik ki, o hansısa biznes görüşünə əlaqədar İstanbula uçub, oradan Hatayda hansısa onun deyək şərikləri ya belə deyək də iş ortaqları onu çağırıblar. O da onlarla belə görüşməyə gedibdi. Yəni ki, oteldə qalanda səhərə yaxın zəlzələ olub və bədbəxt hadisə beton plitə birbaşa yatdığı yerdə üzərinə gəlmişdi. Bir dəfə dedi ki, şumundan qabaq bizim litrisiyonu oldu. Mən də dedim, çıx oradan, birdən nəsə ola bilər. Dedi, bu ev moş deyildi, iştanlası deyildi. Yəni güclü evdir. Sonra da sabah-sabah o dostumuz zəng elədi, saat 8 olardı, 7. Dedi ki, evim yıxıldı, başımız uçdu. Qasım da altında qaldı. Deyilənlərə görə həmin binanın dağıntıları altında 40 nəfər adam olub. İlk gün 8 nəfər sağ çıxarılıb, ardınca 4 nəfərin meyidi aşkarlanıb ki, onların içərisində Eldəniz Əliyev də olub. El arasında Qasım adı ilə çağırılan, xeyriyyəçi kimi tanınan iş adamı tez-tez Avropa ölkələri, Ekvador, Kolumbiya, Türkiyə və digər ölkələrə səfərlər edirdi. Qeyd edək ki, ailəli olan mərhumun 2 oğul övladı var. Allah rəhmət eləsin. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Pərvin İsmailova, Space TV, Salyan.